Hər kəsə salam. Kanalıma və yeni videoma xoş gəldiniz. Sərvəbimiz. Bizim havamıza baxın. Bir yağış yağır bizdə. Bir yağış yağır ki, günsüzü yola saldım dərsə, atası gəldi apardı. O getdi dərsə. Dedim bu gözəl havada videomun açılışını eləyim. Sərəkim vlogumun davamını çəkməyəm. Bizdə bir yağış var bu günlərin. Bizdə bir yağış var ki, həddəsi saat 5-a 6-ya ancaq gələcəktim. Buna kimi də mən də gedim evdə işlərimi görməyə. Bir az ət var edim. Yumşaq tikələrdə xırda-xırda doğradım. Bunu qoyacam qaynasın. İstəyirəm makaron bişirəm. Üzərinə soğan çayla qara eləyəm. Makaron da süzəm, bunda qəşinlt dadlı olur. İndi bunu qoyum bişsin, sonra soğanı doğrayım soğanı bişirəm. Yeməyim bişəndən sonra istəyirəm ki, biraz da ətim var, yumşaq ətim, onda lahmacun bişirəm. Çünki uşaqlar xoş deyir lahmacununu. Bir yeməyə bişirəm, sonra qərar verərəm. Suyu biraz yox demişəm. Bir də duz tökəcəm. Bir noqul əlavə edəcəm, çəsnə. Qarasını da artıq bişirdim, hazırdır. Bu da mənim kəlam turşumdur. Artıq yeyilir. Görün necə gözəl rəngi var. Çox gözəl görünür. mür yoğururam lahmacunun xəmirini. Bir az quru maya əlavə etdim. Bir də duz əlavə edirəm. Quru maya, duz, bir də su. Başqa heç nə əlavə etmirəm lahmacunun xəmirinə. Suyu da əlavə edib xəmiri yoğururam. zənn örtəcəm. Biraz hardasa 40 dəqiqə gözlədəcəm sonra kəndələyəcəm. Ona kimi də mən içliyinə hazırlayım bu xəmiri. Çünki reseptini istəyənlər olmuşdur deyə ona görə təkrar çəkirəm. İndi isə keçdim ətinə hazırlamağa. Ət içində 1 kilodan artıq idi çəkilmiş əti dey. 4 ədəd pomidor əlavə edəcəm içərisinə bir ədəd yaşıl bibər, bir ədəd qırmızı bibər, bir ədəd soğan, 2-3 diş də sarmsaq. Onda deyim ki, mən lahmacunun ə, ə, çox kişin acılıq xoş deyirəm, amma ki, acı gəndi ziyan edir deyə ona görə acısını çox-çox az əlavə edəcəm. Bunların da hamısını ət maşınından keçirdirəm, ətin üzərinə Mən həmşə lahmacun bişirəndə bir dəfə hardasa 4-5 ay bundan əvvəl bişirmişəm. Videolarımın birində var. Ora biri gəlib yazmışdı ki, Türklərin adını batırma, bucür bişirmirlər. Vallah mən də bucür bu resepti Türklərdən götürmüşəm. Düzdür, Türklər fərqli-fərqli reseptləri çoxdur. Həddsiz dərəcədə çoxdur. Onlar kimin hazırlanmasam da, amma ki öz ailəm necə yeyirsə, necə xoşdursa o cürdə hazırlayıram. E, yəni ki burada Türklərin adını yəbatıram. Kim necə xoşdurursa o cürdə hazırlayıb yeyə bilər. E, Pomidoru, bibəri də maşından keçirdikdən sonra duzub, biraz duz, bir az sarı kök, pul bibər istiot, hamısını əlavə edirəm içərinə. Yaxşıcı qarışdırıram, artıq hazırdır. Mən tomat əlavə etmədim, çünki bizdə satın alınan tomatın dadını xoşlamırlar, dilləri yaxşı olmur. Ona görə mən tomat əlavə etmədim, amma sizlər hazırlayanda tomat də əlavə edə bilərsiniz. Biraz da duru yağ əlavə edib qarışdırıram ki, yumşaq olsun əti. 40 dəqiqədə xəmiri gözləttdikdən sonra balaca-balaca kündələr tutdum. İndi isə yuxuları açıram. Siz lahmacunu tavada da hazırlaya bilərsiz. Yəni kimin tufoqqası yoxdusa, tavada da rahatçılıqla hazırlaya bilər. Yuxuları açırsız, üzərinə ətini əlavə edib Ə, tavanın ölçülüyündə açırsınızdı amma yuxaları tavıya yerləşdirirsiniz, qapağını da örtürsüz. Orda qışıncə bişir. Bir də ki, hazır lavaşdan kimlər hazırlayıb, lahmancını mən hazırlamamışam. Düzdür, amma ki belə görmüşəm hazır yuxadan hazırla, ə, hazırlayanlar görmüşəm. Bir dəfə mən də hər dəfə bişirəndə deyirəm ki, bir dəfə də hazır yuxadan hazırlayacam. Görüm onun dadı ləzzəti necə olur amma hər dəfə unuturam. Amma bir də hazırlayanda inşallah mütləq hazır yuxardan da hazırlayacağam. Bucurlu yuxanı açıb əti üzərinə əlavə edirəm. Amon dem ki, ətini də üzərinə əlavə edəndə çox nəzik əl əlavə edəndə qalın olanda yaxşı olmur. Əti üzərindən qopur, tökülür, heç yaxşı alınmır. Amma ki, nəzik yayanda qəşəngdə alınır. Bucur hamısını hazırlayıb Evet, fokkada pişiririm. Tiz, tiz. şirdim hamısını. Amma ki sizlərə hamısını çəkmədim. Çünki sizlər üçün çəksədim video çox-çox uzun olardı. Bunu da qəşəng petruşkayla bir dəkii limondan yeyilir. Limon zövqə görədir. Çünki çox adam xoşlamır petruşkayla xoşlamır da, limonla da xoşlamır. Kim necə xoşluyursa, o cürdə yeyə bilər. Amma mən petruşkasız lemosus bunu yeymir. Burada da bir dənə balacasını Yusuf üçün hazırladım. Bu balacanı da Yusuf üçün hazırladım. Belə mən də burada videomu sonlandırım. Bu günlük də məndən bu qədər olsun. Sağ olun. Allah hamanət olun. İnşallah gələn bir videolarda görüşmək ümidilə. Sağ olun. Hələlik.